Əziz izləyicilərim, bugün sizə Yeni Ramanada, Buta Palasıda 4-4 torpağın içində yerləşən bu gözəl, möhtəşəm evi sizə təqdim edirəm. Əzizlərim, ev 2 mərtəbə, plus mansardı. Gördüyünüz kimi, həyətdə var belə meyvələr, yaşıllığı, həyət, gül, çiçək, böyürdə, sağda, solda evin yeri. Əzizlərim, qazıqalı demək olar ki, ayaqda gəlirsən, ən artıq şeyləri yığmağa çox gözəl yeri var. İndi isə buyurun evdə sizi tanış edin. Bura evimizin girəcəyində olan beləcə balkonu. Bura evimizin giriş hissəsidir. Bura ədəb yolu. Bura sanuzel. Bura evimizin donanma otağı. Əzizlərim, gördüyünüz kimi burada yəni qapı avalıdır. Çox böyük qonaq otağı var. Yer gördüyünüz kimi parket. Mərtəbələr arası monolitdir. Bura girişdə yəni xoldu. Görürsünüz maşallah nə boyadır. Evin kvadratına söz ola bilməz əzizlərim. Kürfət evi olanlar, iki oğlu evli, yəni ailəsi çox olanlar buyurub müraciət edə bilərlər. Bax burada da bir dənə bu böyük belə yenə qonaq otağı. Bir de hala öz özünə uyğun konum otaqlarını seçer. İndi isə gedəyin ikinci mərtəbəmizə sizi tanış edeyim. Əzizlərim, işlənən materiallardan, bax bu pləkənin materiallarından görsənir ki, ev çox bahalı materiallarla işlənib. İkinci zamanı çox keyfiyyətli materiallardan istifadə olunub. Özünə tikilmiş evdir, yaşayışlıdır. Bura ikinci mərtəbədə, bax belə böyük bir zal, evin proyekti, son model proyekti, teleseriyalardakı evlərin proyektidir. Bura evimizin ikinci mərtəbədən çıxış hissəsidir, balkonudur. Görürsünüz, buradan asfaltla arası, heç 100 metr deyil, marşrutla arası. Bura ailə yataq otağı. Bura yenə bir ailə yataq otağı. Bura ikinci mərtəbə üçün sanuzel. Bura yenə bir ailə otağı. Maşallah. Evin pləkanı toşunu vicdan haqqı kinosu çəkilən şey, evin pləkanı kimidir. Bu da bizim evimizin mansar hissəsi. Əziz izləyicilərim, bütün mərtəbələr arası monolitdir. Kombi sisteminə təsir olunur. Evin qiyməti 220 min manatdır. Real alıcı üçün qiymətli endirim eləyəsi tərəfindən olacaq. Tələsin əzizlərim, şansınızı qaçırmayın, jackpot.